Əsas can sağlığıdır. Sağlam qidalanma buna kömək ola bilər. Bu dəfə sualımızı funksional tibb həkimi, dietoloq Şumarə Qaracayeva cavablandırır. Protein nədir? Protein zülaldır. Zülal bizim əsas qurucu materialımızdır. Elə başa düşün ki, bir binanın bünövrəsi, onun belə deyək, daşı, onun kubiki, əsası bax bizim proteinlərimizdir, zülallarımızdır. Zülallar olmasa, orqanizmin plastik funksiya yerinə yetirə biləcək sistemlər var ola bilməz. Bizim protein deyən kimi, zülal deyən kimi insanların göz önünə ancaq əzələ zülalı gəlir, yəni əzələ lifli bir zülal gəlir. Amma protein demək, zülal demək əzələ demək deyil sadəcə. Bitkilərin tərkibində də var protein, heyvani mənşəli bütün məhsulların tərkibində var. Söhbət amin turşularından gedir. Amin turşuları, əvəz edilməyən amin turşuları dediyimiz və ən yaxşı insan orqanizmi tərəfindən mənimsənilən və kənardan mütləq şəkildə qəbul edilməsi vacib olan amin turşuları heyvani mənşəli məhsulların tərkibindədir. Ona görə də biz heyvani mənşəli məhsulları protein mənbəyi kimi günlük qida rasionumuza daxil etməliyik ki, bu əvəz edilməyən amin turşularını ala bilək. Digər amin turşuları insan orqanizmi tərəfindən sintez edilə bilər. Həmin amin turşularından bizim orqanizmimiz üçün lazımlı olan fermentlər, vitamin mineralların daşıyıcıları, toxumalar, hər bir şey hara hansı protein lazımdırsa, onun sintezinə gedir, xərclənir.